Ya Rəbb, müqəddəs ruh, sən hər şeyə qadirsən. Mümkünsüzü mümkün edirsən. Bəlkə elə bir insan var ki, o insan köhnə qalıqlara bağlanaraq yaşayır. Hələ də qopa bilmir. Hələ də ayrıla bilmir. Bəlkə bu günə qədər ailə vəziyyətində və yaxud xidmətində və yaxud başqa nə varsa o yerdə çox əziyyətlərlə yaşayır. Ancaq bu əziyyəti qəbul edir. Alüdə olur ona. Onu buraxmaq istəmir. Ata, bu gün sənin qarşıma gəlirəm. Və Rəbbim, mən atamdan diləyirəm və istəyirəm. Hər bir vəziyyəti sən onlara göstər. Qoy artıq köhnə bir həyata yox deməyi bacara bilsinlər. Sən hər bir kəs üçün yeni bir şeylər hazırlayırsan. O yeni şey, ata, qoy onların həyatında bir qıraqda, küncdə, bucaqda qalmasın. Onları sən vermisən artıq, hazırlamısan. Xəbərdar da edirsən onları. Qoy hər kəs, ata, bu yeni şeydən istifadə edə bilsin. O köhnəliyi atmaq üçün. Qoy onlar, ata, tamamilə bütpərəstlikdən azad olsunlar. İsa Məsihin ismi ilə. Ata, dünyanı yarattın. Gözəlliklərlə yarattın. Sənin qarşına gəlirəm, ya Rəbb. Sən hər bir vəziyyəti bizim üçün yarattın. Qoy hər bir kəs bu gözəllikdən istifadə edə bilsin. Müqəddəs ruh, qoy qarşılarında olan bu xeyirduanı, təzə bir şeyin onlar üçün hazırlandığını görə bilsinlər. Köhnə qalıqlara, köhnə ünsürləri onlar yox deməyi bacara bilsin. İsa Məsihin ismi ilə. Ata, sən qadirsən. Bizim bacara bilmədiyimiz nöqtələri, virgülləri sən bizim həyatımızdan götürə bilirsən. Sən onlara, ata, elə bir möhtərizən altına salırsan ki, biz onlardan azad ola bilirik. Həyatımıza yeni xeyirdualı cümlələr gətirirsən, ya Rəbb, bizi azad etmək üçün. Bizi sıxışdıran nə varsa bu yer üzərində, bizim səndə yaşamımıza maneçilik törədən nə varsa və mən dua edirəm, ata, qoy azadlıq gəlsin. Sən dedin, mənim azad ruhum gələcək və sizə azad edəcək. Azad ruhun, qoy hər bir kəsi qulluqdan azad etsin, ya Rəbb. Qoy onlar kölə kimi yaşamasın. Qoy sənin seçilmişlərin əsl həyatın gözəlliyində yaşaya bilsinlər. Sənin onlara verdiyin bu xeyirduanı onlar qəbul edə bilsin. Ata, sən qadirsən. Bizim dilimizə elə bir güc vermisən ki, ağzımızdan çıxan söz, sənin sözlərin insanları tamamilə azad edir. Şəfa verir, ya Rəbb. O insanlar ki, hansı ki zülmət bir yerdə dayanmışlar. Özlərini zindana salmışlar və bu zindanı onlar azadlıq kimi qəbul edirlər. Ata, dua edirəm. Sən zülmət hakimiyyətdən bizi azad etdin və işıqlı hakimiyyətinə bizi qəbul etdin. Qoy hər kəs sənin verdiyin bu xeyirduanı qəbul edə bilsin. O zindanlar onların həyatlarında tamamilə yox olsun. Onlardan açılıb o qapılardan çıxa bilsinlər. İsa Məsihin ismi ilə. Ata, dua edirəm. Sənin qarşına gətirirəm. Hər bir bacı qardaşlarımı, hər bir sənin sevdiyin, seçdiyin insanlığı sənin qarşıma gətirirəm. Bugün dünya ruhunda yaşayan, dindar ruhda yaşayan, bütpərəstlikdə yaşayan insanlar qoy azad olsun. Həqiqətən onlar sənin müqəddəs ruhuna tam əminliklə baş əyə bilsinlər. Onu tanıya bilsinlər. Onsuz həyatın heç olduğunu anlaya bilsinlər. Deyə sənə dua edirəm. Ata, sən qadirsən.
Əlini uzat ki, ata, sənin tumarlı, mərhəmətli əllərin. Qoy onlara, ata, sənin mərhəmətini göstərə bilsin. Qoy onlar həqiqətən o dünya mərhəmətini deyil, sənin müqəddəs ruhundan gələn o mərhəməti hiss edib duya bilsinlər. Qoy həqiqətən yer üzərində, ya Rəbb, ən gözəl bayram, ata, sənin doğuluşun və ya Rəbb, sənin ölümün və dirilişin olsun. Qoy hər bir kəs, ata, bu doğuluşu və dirilişi qəbul edə bilsin. Həqiqət səndədir deyə bilsin. Yol, həyat, həqiqət səndədir deyə bilsin. O yollarda zəfərə, qələbiyə doğru, əbədiyyətə doğru gedə bilsinlər. İnsanlıq artıq uçurumlardan, zindanlardan azad olsun deyə dua edirəm. Abba, ata deyərək sənin qarşıma gəlirəm. Sən mənim atamsan. Sən məni eşidən, duyan Rəbbsən. Sən dedin, çağırın məni, mən cavab verəcəyəm. Həqiqət budur. Biz yeganə, bizim üçün qurban gedən xilaskarımızı çağırırıq. Bizə bəd verən, söz verən atamızı çağırırıq və imanla inanırıq ki, o bizə cavab verir. O bizim həyatımızı qurtarır. O bizi istiqamətləndirir. Və qoy bu gün, ata, hər bir kəs, ata, vəziyyətin ağırlığına baxmasın. O vəziyyəti ayaqlar altında qoyub, sənə həmd edərək, sənə nəğmələr deyərək, iflislikdən, xəstəlikdən, bütpərəstlikdən, dindarlıqdan azad olsun. Qoy hər bir kəs sənin yeni xəbərdar etdiyin o xeyirduanı götürə bilsin. İsa Məsihin ismi ilə. Ata, sənin qanını bəyan edirəm. Evlərə bəyan edirəm. O evlər ki, hələ də zindan yaşayır. Ata, bəyan edirəm o qanı ki, qoy müqəddəs ruhun örtüyü o evlərə elə çəkilsin ki, o evlər o azadlığı qəbul edə bilsin. Necə ki, bir gün sən gəldin və biz qəbul etdik, ata. Qoy evlərə sənin işığın elə toxunsun ki, zülmətlik o evləri tərk etsin. Sənin qarşına gəlirəm. Sənin huzurun altında dayanıram. Və huzurun altında mən dua edib səndən diləyirəm yalvarışla, fəryadla. Necə ki, sənin kəlamın dedi ki, gecə gündüz məndən istəyən övladlarıma mən cavab verməyəcəyəmmi? Onların səsini eşitməyəcəyəmmi? Həqiqətən, ata, sən cavablayan Rəbbsən. Duyursan bizim səslərimizi və bilirsən, ata, ağzımızı açmadan, söyləmədən, ata, bizim nəyə ehtiyacımız olduğunu. Üzümüzü sənə tərəf çeviririk, ya Rəbb. Və dünyadan tamamilə üzülərək, sənin qarşında dayanıb, dua edirik, ya Rəbb. Cavab ver, ya Rəbb. Qoy həqiqətən də, ata, imanlı imanla yaşayacaqdır yazılmışdır. Həqiqət açılsın. İmanlılara da açılsın ki, onlar həqiqətən o ışığı dünyəvilərə göstərə bilsin. Qoy o ışıq onların gözlərindən axsın. Qoy o ışıq onlar yeridikcə onların ayaqlarından tökülsün. Qoy o ışıq onların əllərindən tökülsün ki, onlar əllərini xəstələrin üzərinə qoyanda, yaxınlaşanda belə onlar şəfa ala bilsin. Necə ki, sən öz şagirdini Peterə o gücü vermişdin. O yaxınlaşanda belə o insanlar ayağa qalxırdı. İflislikdən azad olurdu. Zindanlardan azad olurdu. Ata, sən bu səlahiyyəti hər birimizə verdin, ya Rəbb. Sən dedin, diliyin sizə veriləcəkdir. Qoy peyğəmbərlik ənamları tökülsün hər bir kəsə. Qoy hər bir kəs peyğəmbərlik edə bilsin. Sənin sözün hər bir kəsi ayağa qaldırsın, ya Rəbb. Artıq heç kim uçurumlardan göz yaşları ilə baxmasınlar. Qoy o uçurumlardan silkələnib çıxa bilsinlər. İsa Məsihin ismi ilə ata dua edirəm.
sənin qarşında dayanıb dua edirəm, ya Rəbb. Qarşındayam, ya Rəbb. Əli uzat. Qoy bu əllərin, o gözəl əllərin mərhəməti, məhəbbəti, peyğəmbərlik ənamlarını, azadlıq ruhunu o qədər töksün ki, qoy hər kəsə verməyə əlimizdə pay olsun. İsa Məsihin ismi ilə. Ata, dua edirəm. Sənin qarşına gəlirəm. Örtü yol hər bir kəsə, ya Rəbb. Qoy hər bir kəs müqəddəs ruhla yeriyə bilsin, ya Rəbb. Əli əlində, gözü gözündə. Lazım gələndə onun sinəsinə sığınaraq o məlhəmi ala bilsin. İsa'nın ismində, adında. Ata, dua edirəm. Qoy heç bir kəs artıq problemdə yaşamasın. Problem gələndə onu ayaqlar altına qoyub keçməyi bacara bilsin. Bu dünyada yaşayırıq, ya Rəbb. Problem var. Ancaq problem səndən böyük deyil, ya Rəbb. Problemi kiçildə biləcək sənin sözün var. Sənin gücün var, ya Rəbb. O problemlər qoy o qədər küçülsün ki, ayaqlar altında heçə də ölsün. Yerin dipsiz dərinliyinə girsin. Ata, sənin qarşına gəlirəm. Bütün bazı qardaşlar üçün, dinləyən hər bir kəs, qoy bu gözəlliyi, bu yeni bir şeyi, yeni xəbərdar etdiyin o xeyirdanı götürə bilsin. Yeni əhdə girə bilsin. Yeni əhdin təmsilçisi ola bilsin. Kəffarə qurbanın sən olduğuna tam əminliklə inana bilsin. Bugün nə qədər insan iman etdi. Ancaq imanlı imanla yaşayacaqdır yazılmışdır. Bizim imanımız bizi xilas edir, ya Rəbb. Qoy hər bir kəs qurtulduğuna, xilas olduğuna imanla inana bilsin. Və bu yollarda qarşıya gedə bilsin. Geriyə baxmasın. Keçmişin həyata keçdiyinə tam əminliklə inana bilsin. İsa'nın ismində və adında. Ata, oğul, müqəddəs ruh naminə. Amin.